Hoca çakka, Azerbaycan Milli Elimler Akademiyası'nın prezidenti Ramiz Mehdiyev, Azerbaycan'ın birinci vice spikeri, Ali Başkomandanı Hayat Yoldaşı Mehrivan Aliyevan'ı şantaj edir. Azizler vatanlar, operatif TV abone olun, beğenin, paylaşın. Paylaşın, haberiniz olsun ki Azerbaycan'da ne olaylar baş verir. Bir neçe millet vəkili jurnalistin pul vasıtəsi ilə Ramiz Mehdəvin üzərinə it kimi qışqırdı qışqırdılmasına dözməyən Ramiz Mehdyev öz istifa ərizəsinin yazmağına baxmayaraq hələ də İlham Əliyev tərəfindən təsdiqlənməyib. Başlayıb Mehriban Əliyevanı Paşaevlər klanının dişi aslanını şantaj etməyə. Onun əlində real faktlar var ki, Mehriban Əliyeva Bakıya başqa prezidentlərlə və başqa şəxslərlə gizli münasibətdə olub. Azərbaycanın Milli Məclisinə Hansı ki deyillər şəffaf seçki nəticəsində ora bütün millət vəkilləri seçilib. Ora millət vəkillərini təyin ediblər. İcra hakimiyyətləri, rayon icra hakimiyyətlərindən pul alaraq onları rayon icra hakimiyyət təyin ediblər. Və Azərbaycandan qara yollarla, ofşorlarla, milyardlarla pul çıxarılması Paşaevlər klanı tərəfindən. Və bütün bu faktlar barəsində Ramiz Mehdiyevdə əlində faktlar var bu hadisələr barəsində. Və Ramiz Mehdiyev bunlardan istifadə edərək Azərbaycanın bütün hakimiyyətin Yani Azerbaycan'da gör hakimiyet. Yani ince bir tükün üzerine durup ki Ramiz Mehdiyev gibi bir insan onu bütövlükdə şantaj edebilir. Çünkü Azerbaycan hakimiyeti bütövlükdə Aliyevler ve Paşayevler klanından asıldı. Ve bu günləri bir insan bütün Azerbaycan hakimiyetin şantaj edir. Ve ona göre bundan sonra Ramiz Mehdiyev hiç kim el vuran değil, hiç kim hiç ne diyen değil, bakmayarak ki istifa ercesini yazıp istifaya da gelen değil. Şu. So. Çünki bizim Ali Baş Komandanımızın həyat yoldaşı gördüyü o bütün səhflərə görə bu günləri İlham Əliyev kişi olaraq bir düzgün hünərlə bir hərəkət edə bilmir.